İyun ayının 18-i Azərbaycanda Milli İnsan Hüquqları Günü kimi qeyd olunur. Prezident İlham Əliyevin 2007-ci il 17 iyun tarixli fərmanı ilə ölkəmizdə ilk insan hüquqları müdafiəsinə dair dövlət proqramının təsdiq edildiyi və insan hüquqlarının təmin olunmasının dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyən olunduğu nəzərə alınaraq, Azərbaycanda Milli İnsan Hüquqları Günü təsis edilib. Orta əsrlər dövrünün ən böyük təbiblərindən biri İbn Sinanın xatirə günüdür. O, 980-ci ildə Buxara yaxınlığında dünyaya göz açıb. Çox kiçik yaşlarından qeyri-adi istedadı ilə seçilən İbn Sina 10 yaşında Quranı sərbəst oxuyur, ərəb klassiklərinin əsərlərini əzbər bilirdi. 16 yaşa qədər hüquq və fəlsəfə ilə maraqlansa da, sonralar təbabətə meyli göstərir və dünya şöhrətli təbib olur. Onun 4 cildlik tibb ensiklopediyası, müxtəlif fəlsəfi kitabları, astronomiya və metafizikaya dair işləri, göz həkiminin dəftəri əsəri bütün dünyada məşhurdur. Bəstəkar professor, Azərbaycan əsrli xalq artisti Cövdət Hacıyev 1917-ci ildə Şəkidə anadan olub. Yaratdığı simfoniyalarda, sülh uğrunda, simfonik poemasında öz dövrünün ən mühüm problemlərinə toxunaraq onları lirik, dramatik tərzdə əks etdirib. Qara Qarayevlə birgə bəstələdiyi Vətən operası, kamera instrumental və fortepiano əsərləri də Cövdət Hacıyevin yaradıcılığında əhəmiyyətli yer tutur. Azərbaycan bəstəkarlıq məktəbinin inkişafında böyük rol oynamış Cövdət Hacıyev, Azərbaycanda peşəkar musiqi kadrlarının hazırlanmasında da misilsiz xidmətlər göstərib. O, Azərbaycan bəstəkarlarının bir neçə nəslini yetişdirib. Azərbaycan milli qəhrəmanı Mübariz İbrahimovun xatirə günüdür. O, 1988-ci il fevralın 7-sində Biləsuvar rayonunun Əliabad kəndində anadan olub. Hərbi xidmətini daxili qoşunların en saylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. 2010-cu il iyunun 18-də gecə saatlarında Gizir Mübariz İbrahimov təkbaşına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçərək Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini gözlənilmədən birinci həmlədə məhv edib. Düşmənin silahlarını özünə qarşı çevirən qəhrəman onlarla 5 saat təkbətək vuruşduqdan sonra səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olub. Görkəmli rus yazıçı Maksim Qorki kimi tanıdığımız Aleksey Maksimoviç Peşkov 1868-ci ildə dünyaya gəlib. İlk hekayələri Tiflisdə olduğu müddətdə jurnallarda dərc olunub. Yazıçı Foma Gardiyev adlı ilk romanını 1899-cu ildə dərc etdirib. Qorkinin daha çox müvəffəqiyyət qazanan əsəri 1906-cı ildə qələmə aldığı və rus inqilabına həsr etdiyi ana romanıdır. İngiliz rock musiqiçi, müğənni, şair, prodüser, 16 dəfə Grammy mükafatına layiq görülmüş, Böyük Britaniya İmperiyası ordeninin kavaliyeri Sir James Paul McCartney Rolling Stone jurnalının keçirdiyi sorğuya əsasən bütün dövrlərin ən yaxşı bas gitara ifaçılarından biri seçilib. O, yaradıcılarından biri və üzvü olduğu əfsanəvi Beatles qrupunun sevilən mahnılarından Yesterday'in musiqisini yuxuda eşitdiyini deyir. Lennon-McCartney dueti müasir musiqi tarixinin ən uğurlu işlərindən sayılır. McCartney'nin adı dəfələrlə Guinness'in rekordlar kitabına daxil edilib. Onun 60 diski qızıl statusuna malikdir.